Bu kino ki var, hakikaten hayatımıza o kadar tesir edilir, o kadar bu filmlerden ilhamlanan insanlar var, o kadar bu filmlerden özünde filmde tapıp, aktörlerden, hamının bir arzusu var da, kinoya çekilsem hansı obrazı yani canlandırabilirim? Biz mesela açığı itiraf edeyim, Anur hemşire deyir ki, mən Angelina Jolie yoxşuram. Mən de hemşire deyim ki, mən de Brad Pitt'im. Necədir? En azından necə olmasa, belə evde bunu eləyə bilirsin, məhsalanın bəsimizdir. Kinodan da aşacaq filmlerden. Angelina Jolie gəlib bizdən öyrənsin, Həsin. Brad Pitt səndən öyrənsin. Qonağımız da Demi Moore'dur, onunla söhbət edəcək. Bizim kino şəhçimiz gəlib, əziz dostlar. Turanə Allahverdiyeva, əziz həmkarımız. Hoş gördük. Çox sağ olun. Hoş geldiniz. Sabahınız xeyir olsun. Yaxşıyam, siz de yaxşısınız. Biz de yaxşıyız. Maşallah, yaxşısınız. İstədiyi bir bazı bənzətmə eləyirdi. Yaxşısınız, yox. Sən deyim də, Nicholas Holt'a oxşayırsan. Nicholas Holt? Hə, onu oxşadıram səni. Bəzən açığı deyirlər. Oxşadıram da oradan. Ola bilər. Yox, bəzən bir çox adları deyirlər. Ama ne bileyim, sen demin mi oxşuyursunuz? Mən ne bileyim, ilk defa... Mən kim oxşuyurum? Sənə dedi, kileşim baxım sənə de deyəcəm sənə. Yəqin ki verişin, o hissən oğla deyərəm sənə. Yaşıl gözlü bir aktrisa var. Ay, yaşıl gözlü çoxdur ama benzerdiler. Çoxdular ama cizgilərə görə. Kinodan aşırıq filmlerin təsnifatı necə aparılır və bugün mövzumuz budur. Bu həftənin filmleri, bu dönemin filmleri, dəbdə olanlar, kinoteatrda verilənlər, ictimai televiziyada yayınlananlar, hamısından danışacaq. Əslində, keçən həftədə biz bir çox filmlerden danışmışdıq. Təbii ki, yeni gələn filmler çoxdur, amma müəyyən filmler var ki, onları seçmək lazımdır. Bəzən mənə də deyirlər, yəqin ki, sizdən də soruşurlar, danışırıq, niyə bu filmin adını çəkmədi? Niyə o filmdən danışmadınız? Bu belə film də var. Bəli, olur. Amma sadece demək istəyirik ki, buradan hər filmi bizim auditoriyaya təqdim etməyin mənası yoxdur. Çünki film birbaşa incəsənətin ən böyük sahəsi olsa da kino, birbaşa da həm də siyasi, sosial daşıyıcıdır. Bu marifləndirici ən böyük sahədir. Yəni biz bura hər ölkənin çəkdiyi filmi təqdim eləsək, versək, bu bizim üçün də o qədər də müsbət bir hal deyil. Bəzən olur ki, elə filmlər var ki, təbii ki, kənar ölkələrdə istehsal olunur. Hətta istehsalçı şirkət və yaxud da yayımçı şirkət bir çoxları həm erməni siyasətini yürüdənlər olurlar, bəzi prodüserlər məhz erməni olurlar, bəziləri məhz MDB ölkələri üçün yayımlanacaq filmlər istehsal edirlər. Məhz siyasi baxışlarına görə. Məsələn, bu yaxınlarda yenə mən eyni Amerika serialı izlədim və orada da təbii ki, bu nüanslar xeyli çox idi. Ümumiyyətlə, bu hallar var. Ona görə tamaşaçılara demək istəyirik ki, həm müəyyən təsdiq olunmuş dünyəvi reyting cədvəlləri var. Orada hansı filmlər daha çox baxılır, gözlənilir və təbii ki, bir çox səhifələrdə hansı filmin treyleri, teaseri daha çox baxış toplayıb, onlardan da məsələn, bir də bizim kinoteatrlara gələn filmlər, həmçinin online platformada. Bizim kinoteatrlara gələcək və tamaşaçıların da belə səbirsizliklə gözlədiyi bir film var. Söhbət məşhur bir silsilənin John Wick'in 4-cüsündən gedir. John Wick 4-ü təbii ki, hamı çox gözləyir. Eləcə də mən də çox gözləyirəm. Çünki uzun illərdən sonra Keanu Reeves'i məhz filmə gətirdilər bu ekran işi ilə. Maraqlıdır da. Bəli, bəli. 2014-cü ildə ilk dəfə Chad Stahelski bu filmi çəkdi ilk John Wick'i. Və o zaman ona çox da inanmırdılar. Çünki John Wick'i çəkən zaman o adi dublör kaskadyor idi. Matrisa filmində Keanu Reeves'i dublör idi. O sonra o öz dostlarını topladı başına, istehsalçı şirkətdə tapdılar və ona dəstək oldular. Ayrılar ona 20 milyon dollar və John Wick'i çəkdi. Amma 20 milyon dollara çəkilən John Wick filmi 77 milyon dollar topladı. Opa. 4 ay ərzində. Ona görə Stahelski ümidlər böyüdü və təbii ki o bu 3 filmi, indi də bu 4-cü filmdir, silsiləni işlədi 50% filminin demək olar ki uğurunu verən operator var. Dan Lautzen. Məhz o operator seçməklə elə bir ki uddu Stahelski. Həm də operatorun özəlliyi nə idi ki oradakı? Deyim, ama yana... əslində bu operator bir janr var xüsusi. Neo-noir janrıdır bu. Neo-noir janrı nədir? Deməli, qaranlıqda, qaranlıq rənglərlə
xüsusi rənglərlə, biraz neon işıqlar verməklə kadrlar çəkilir. Yəni film tamam belə çəkilir. John Wick'a baxsanız, bu film belə çəkilibdir. Və bu janrı işləyən operatorlar da çox olmur. Çox deyil. Bəli. Dan Lawson da məhz belə thriller dram filmlərini çəkən, o kadrları quran xüsusi operatorlardan biridir. Həm də bir çox mükafatlar qazanmış, film mükafatlarında gözəl yerlərə gəlmiş bir insandır. Elə bir ki, Charles Stahelskonu seçməklə John Wick silsiləsinin 50% uğurunu götürdü. Təbii ki, Donnie Yen çəkilib bu dördüncüdə və Donnie Yenlə də John Wick'in, yəni Keanu Reeves'in döyüş səhnələrini gözləyən tamaşaçılar xeyli çoxdur. Bilirsiniz də Donnie Yen idmançıdır, məşhur bir şərq idman növləri üzrə peşəkardır. Onunla John Wick'in o döyüş səhnələrini gözləyənlər çoxdur. Keanu Reeves'dəki çox Çox, həm insan kimi də bəyənirəm. Onun fikirləri, həyata baxışı, yanaşması, xeyirxahlığı və eyni zamanda aktor kimi də mükəmməldir. Bu filmi də doğrudan çox gözləyirlər. İndi John Wick 4 bizim Bakı şəhərində, paytaxtımızda bütün kino şəbəkələrində olacaq. Tamaşaçılar gedib həm Novruz bayramını o tətillər günlərində izləyə biləcəklər, həm də ondan sonraki həftələrdə xeyli yəqin ki, müddət kinoteatrlarda olacaq. Növbəti bir filmi də mən demək istəyirəm. Bu da Renfield filmidir. O da gözlənir. Renfield bilirsiniz kimdir? Bu, məşhur Drakulanın köməkçisidir. Hansı Drakula ki, bu bütün dünyanı öz təsiri altına aldı. Yəni, ilk dəfə 1931-ci ildə Drakula filmi çəkilmişdi. Və həmin filmdəki Drakula uzun müddət tamaşaçının yaddaşında qaldı deyə yeni Drakula çəkməyə cəsarət eləmirdilər. Amma mənim şəxsən, bəlkə də sizin də ən çox unutmadığım, ən sevdiyim Drakula, mən elə bilirəm ki, Gary Oldman'ın 1992-ci ildə çəkildiyi Drakula. Elə bilirəm, ondan başqa Drakula. Elə ki, risk eləmək lazımdır. O qədər tutarlı və o qədər ləzzətli olmadır. Yadınızda bu Drakula. İnanırsınız, təbii ki, indi bunu Francis Ford Coppola çəkmişdi. 3 Oscar qazandı o filmdən. Və elə bilirəm ki, Gary Oldman'ın bir də orada Winona Ryder çəkilmişdi aktrisa, lap gəncli illəri idi də. Mən indi də baxanda həmin 92-ci ildəki qrimləri, qeyimləri, o necə işləyiblər, həddindən artıq heyrətlə baxıram bugündə. Doğrudan elə bil ki, bugünə hesablanmışdır da. Bəli, bəli, eyni ilə. O Drakula dəhşət Drakulaydı yəni. Bəlkə də illər keçəcək yenə eyni. Bəlkə də, bəlkə də. Turan xanım, hər halda bilməm, sizin fikrinizədir, məndə belə bir təəssüat var ki, çəkilən filmlər, deyək ki, Drakulanı çəkdilər və yaxud da ki, nə bilim, Rambo-nu çəkdilər, Terminator çəkdilər, fərqi yoxdur, yəni müxtəlif filmlər ola bilər. Mənə elə gəlir ki, birinci filmdən sonra ki, görürlər ki, uğurlu oldu. Məsələn, Avatarın özünü götürür. Uğurlu oldu, biz ikincisini çəkək. Amma ikinci heç vaxt birinci qədər olmur sanki. Bəzi filmlərdə düz deyirsiniz. 90% təbii ki, indi baxanda, araşdıranda görürük ki, düzdür. Birinci qədər ikinci olmur. Amma bəzi filmlərdə var ki, onlar doğrudan həm onların remake-i, təkrar çəkiləni eyni ilə. Həm də bir az əlavələr olunan, təbii yeni işlənənləri var. Məsələn, Jenner filmlər silsiləsi var. Mən elə düşünürəm ki, Michael Fassbender-dən Mia'nın oynadığı bu film, həmin dövrdə çəkilən film əvvəlkilərdən daha yaxşı oldu. Yəni, doğrudan əvvəlki sizlədən. Amma bəzi filmlər var ki, siz deyiniz ki, məsələn, Tom Cruise-un çəkildiyi həlli mümkün olmayan tapşırıq. Onun missiyası. Yəni, baxın, artıq 7-cisini təqdim edəcəklər. Görün, nə qədər izlənildi ki, Ethan Hawke və onun macərası. Və bu 7 bölüm gəldi, çıxdı. Hər biri də gözəl... Bu filmə görə dəyişir də əslində. Hansı filmdə necə? Bəzən tutur, bəzən tutur. Bəli, bu şirkətlər hansı şirkətlərdir? Yayım şirkəti, istehsalçı şirkət və onların çox böyük siyasətləri var. Necə? Mən bu filmi çəkmişəm. 7 ay sonra, məsələn, noyabr ayının 10-da ilk həftəsində mən bunu təqdim eləsəm, həmin həftə kinoteatrlarda hansı filmlər olacaq? Mən hansınla rəqabət aparacaq? Rəqabət məsələsi. Əlbəttə. Bəli, bu araşdırma çox vacib məsələdir. Təbii ki, onların o siyasi araşdırması əlbəttə, o çox güclüdür. Məsələn, bu John Wick-i saxladılar. Pandemiya dövründə çəkilmişdi. Gör, nə qədər müddət qaldı bu film. Artıq indi bildilər ki, mart ayı, aprel aylarında vaxtıdır. Tam vaxtıdır, bəli. İndi həmçinin bayaq dediyim Renfield. Drakulanın köməkçisi ilə bağlı ilk solo film çəkilib. Ağanı da bənzətdiyim, Nicholas Holt orada Renfield-i ifa eləyir. Mila Jovovich oxşayır. Oxşarlığı var ama, doğrudan. Oxşarlığı var, qara saçları olmasa. Və təbii ki, Nicholas Cage. Mən Nicholas Cage-i ilk dəfə fotolarda görəndə Drakula qeymində, qrimində. Mən dedim ki, necə Nicholas Cage Drakula kimi? Amma əla Drakula alını bununla. Sizə deyim ki, treylərə baxın. Və bu qara komediyadır əslində. Tam treyler janında, qorxu janında deyil, qara komediyadır. Çox mükəmməl şəkildə işlənib. Chris McKay çəkib, bir çox fantastik filmlərin rejissorudur. Nicholas Cage-i dedin. Nicholas Cage, ümumiyyətlə.
etti benimki. Necə təsəvvür eləmək? Təsəvvür elə, Aynur, çox həqiqətən Renfield-lə o qədər gözəl tutub. Yəni, Renfield bilirsiniz də xəstə olur. O, Drakulanın əlindən qaçmaq istəyir. Artıq bezib onun bütün işlərindən, yorulub onun törətdiklərindən. Amma Renfield həm də ondan uzaqlaşa bilmir. Ölümsüzlük vəd eləyib bax ona. Bu mövzu çox yaxşı mövzudur, çox da yaxşı işləyiblər. Mənə elə gəlir ki, həqiqətən çox baxılacaq. Çünki qara komediyanı izləyən dünyada tamaşaçı kütləsi xeyli çoxdur. Bizdə necə? Bizdə də xeyli çoxdur. İnanın, məsələn, bizdə Əqrəb mövsümünü niyə izlədilər? Əqrəb mövsümü də məhz həmin janra yaxın olan, 90% həmin janra i̇çində yaxın. İçində həm də qara komediya var idi. Bəli, bunların hamısı və içində sarkazm işləyəndə, içərisində xüsusi sətiraltı sözlər əlavə eləyən ifadələr o filmlər çox izlənir, həqiqətən. Turaniyə xanım, çox yaxşı bir mövzuna toxundunuz. Əqrəb mövsümü İctimai Televiziyanın efirində yayım olan serial. Və biz istəyərdik ki, İctimai Televiziyanın efirində yayınlanan filmlərdən və seriallardan biraz bəhs edəsiniz bizə. Xüsusilə həftə sonudur. Bəli, bu həftə sonudur, sonra növbəti həftə gəlir. Nələr var bizdə? Biz də əslində əvvəlki həftələrdə də tamaşaçılar üçün qeyd eləmişdik. Bilirsiniz də, bizim tamaşaçılar Bədbəxt serialını dedik izləsinlər. Çox məşhur serialdır, dedik neçə mükafat alıb, necə böyük reytinglərlə izlənilib. Həmçinin Simurq 2-ni məsləhət gördük tamaşaçılarımız üçün izləsinlər və təbii ki, bundan əvvəl yayımlandı, 6 bölümdən ibarət idi səfirlər. Bunların hamısını tamaşaçılar üçün məsləhət görmüşdük və təbii ki, bunda heç vaxt yanılmarıq. Çünki İctimai Televiziya həqiqətən o reyting cədvəlinə və hansı istehsalçı yarımçı şirkətdən alacaq, onu yaxşı bilir. Bazar günü isə tamaşaçılarımız izləsinlər Möhtəşəm Hörümçək Adamı. Bilirsiniz də, Hörümçək Adam bir çox silsilənin filmləri məşhurdur tamaşaçılara və fərqli-fərqli Hörümçək Adam. Amma bu, Andrew Garfield-in oynadığı Hörümçək Adamdır. 2012-ci ildə artıq bitirmişlər Hörümçək Adamı. Hələ çəkmək fikirləri yox idi. Amma Mark Webb elə bir senari qoydu ki, o dedi ki, mən yeni dünyanın yeni sevgisi və yeni Hörümçək Adamı işləyəcəm. Və təbii ki, Toby ilə işləmək istəmirəm. Mən Andrew Garfield-i seçmişəm və onu da güc-bəla ilə təsdiqlətdi və çox yaxşı oldu. 230 milyon dollara, təsəvvür edin, 2012-ci ildə 230 milyon dollara çəkdi bu filmi. Kassalardan da 786 milyon dollar topladı. Kifayət qədər yaxşı uğur idi. Və ona görə də Andrew Garfield-i təsdiqlədə bildi. Və sonra da fəxirlə, qürurla dedi ki, görürsünüz, yanılmamışam. Və həmin vaxtı Andrew Garfield-də tərəf müqabili kimi də Emma Stone-u seçdi. Bilirsiniz də, məşhur ən sevgilisi onun Emma Stone oldu. Elə bu arada Emma Stone-a bənziyir, Aynur. Onu da deyim. Mila Yoviç-dən Emma Stone-un qarışığı. Keçdik ora. Və Möhtəşəm Hörümçək Adamı bəzən tamaşaçılara buradan deyək, tamaşaçılar çaşmasınlar. Kinoteatrlarda bu bir çox kinoteatr şəbəkəsində heyrətamiz Hörümçək Adam kimi təqdim olunmuşdu. İctimai Televiziyanın isə dublyaj variantı ilə Möhtəşəm Hörümçək Adamdır və tamaşaçılar bunu mütləq izləsinlər. Andrew Garfield-in növbəti maceralarıdır. 2012-ci ilin sizə deyim ilk dəfə bu silsilədə, yəni Hörümçək Adam filmləri silsiləsində ilk dəfə 5K və 3D effekti ilə təqdim olunan kinoteatrlara ilk Hörümçək Adam filmi bu idi. O qədər yüksək keyfiyyətlə təqdim olunmuşdu. Odur ki, o yüksək keyfiyyətlə də İctimai Televiziyada onu izləsinlər, mütləq izləsinlər. Bir də Hörümçək Adam da o filmlərdəndir ki, istər-istəməz harada görsən, mütləq dayanıb baxırsan da çəkir. Düzdür, Aynur, çünki bunu o qədər möhtəşəm bir insan Amerikadan bütün dünyaya təqdim elədi, Stanley. Yəni, bu insan vəfat edib bugün, amma biz elə bir heç o vəfat eləməyib. O qədər Marvel komikslərini tamaşaçılara təqdim elədi ki, necə ki, keçən həftə də demişdim, Fransada René Goscinny, Asterix-i, Obelix-i, Balaca Nikolyanı təqdim elədi bütün dünyaya. Eyni zamanda da Disney təqdim elədi bizə Pinokyonu, Ağcanı. Yəni, bu böyük şirkətlərdir və tamaşaçılar o qədər gözəl obrazları, qəhrəmanları təqdim edirlər ki, biz də sevə-sevə izləyirik. Yəni, izləməmə şansımız yoxdur. Bir də mən tamaşaçılara, bəzən bizim həmkarlarımız da soruşurlar, ola bizim altı bazar, biz bəlkə hansısa bir retro filmdə deyəsiniz, bəlkə bir nostalji da bizim üçün olsun, hansı film izləyək. Buradan məsləhət vermək kimi olmasın, amma biz deyə bilərik ki, mən şəxsən, əgər istəsəniz, altı bazar istirahat eləmək istəsəniz, romantik dram janrını sevirsinizsə, 1955-ci ilin istehsalı olan Yay, yəni Yay fəsli filmi var. Çox gözəl bir filmdir və əmin eləyirəm ki, italyan və amerikalı aktrisanın, italyalı aktyorla bir yerdə oynadığı bu filmi
hamı sevə-sevə izləyəcək. Ben məsləhət görürəm ki, həmin filmə məhz 1955-ci il variantına internetdə də var. Rahat yolla. Bir neçə variantı demək var. Bəli, var. Aha. Amma 1955-ci il yazsanız, təbii ki, bu çıxacaq qarşınızda və görəcəksiniz ki, çox romantik dram janrının ən gözəl nümunəsidir. Mükəmməl musiqilər, mükəmməl operator işi, Oscara təqdim olunmuş bir film idi təbii ki. Bax, bu filmi izləyək. Yay fəsli filmidir. Bəli, bəli. Doğrudan. Çünki məndən soruşlar ki, bir neçə il əvvəl olan hansı filmi də izləyə bilərik? Məsələn, bu filmdə var. Həmçinin mən sizə qeyd edeyim, onlayn platformalarda da. Bəli, onlayn platformalarda, bəli, onlayn platformalarda da çox yaxşı bir vəziyyət var. Amma sizə bir şey məsləhət görmək istəyirəm ki, əgər hansısa filmə baxmaq istəyirsinizsə, mütləq buna ötəri baxmayın. Çünki bu filmin yayım şirkətinə mütləq baxın. Prodüserlarına, mütləq aktyor heyətinə baxın. Çünki bizi yanıldan, bizi başqa yerə çəkən, əvvəlki 1-2-3 seriya ilə bizi özünə cəlb eləyən, amma sonra tamam fərqli siyasi, sosial pərdə altında mesajlar, bəli, mesajlar ötürən seriallar var. Və bu seriallardan, filmlərdən uzaq olsaq daha yaxşı olar. Yəni, ilk növbədə onu demək istəyirəm. Bir çünki... də 2 saat oturub, məsələn, bir filmə baxırsan, sonda məyusluq yaşamayasan da ki, mən 2 saatımı nəyə təsirlədim? Axı, vaxt itkisi, vaxt da bu dəqiqə ən... dəyərli bir şeydir bizim ki, məsələn, üçün. Bir film var, bu Balina adlanır, yəni kit kimi də tərcümə təbii ki, təqdim olunur bizə. Brendan Fraser'in məşhur filmidir, bilirsiniz, artıq o filmə də baxılır. Və Brendan da Mumya filmindən sonra axı çox düşdü. Düşdü, bəli, bəli. Çəkilmədi filmləri, onun ailə həyatında, iş həyatında çox problemləri var idi. Və məhz bu filmlə... Demək olar ki, necə deyim sizə, Aronofsky elə bir ki, onu yenidən kəşf elədi. Hətta Aronofsky 10 il idi bu filmin üzərində işləyirdi, senarinin üzərində. O düşünürdü ki, mən kimi çəkəcəm, kimi çəkəcəm. 280 kiloluq çəkidə olan bir obraz qəhrəman canlandırılmalıdır. Onu tapmaq da lazımdır, onu işləmək lazımdır və o düşündü ki, bunu Brendan'dan başqası ifa edə bilməz. Brendan'ın o yaşıl gözləri və iri açılmış yaşıl gözləri mənim çox yaxın kadrda qurduğum işlər bir otağın içərisində cəryan eləyir hər şey. Balaca bir evdə, amma bir otağın içərisində. Kameralar o otaqda necə hərəkət edir, necə aktyorların cizgilənir və 4 saat Brendan Fraser'in üzərində dream işləri görüblər. 4 saat. Bəli, 4 saat. Çünki adam təbii ki, 280 kilo çəkidə deyil. 120-130 kilosu arasındaydı. Amma onu o qrimlə və Oscarlı təbii ki, qrim ustası onu işləmişdi. Özünün 8 nəfərlik heyəti ilə 4 saat onun üzərində bu işlər getmişdi. Amma elə qurmuşdular ki, həmin o qrimdə bütün mimikaları, cizgiləri hərəkət elətdirə bilirdi. 4 saat qrim nə deməkdir? Özü deyirdi, özü deyirdi ki, çox əziyyət çəkirdim. Hətta dərim də müəyyən problemlər, bəli, bəli, yaşadı və çünki bir neçə saat o işıqların altında o hərəkət eləmədən. 4 saat qrimi ondan bəli, sonra çəkiliş prosesi başlayır. Bəli, hətta onu 3 nəfər əlindən tutub gətirmiş kresloda əyləşdirməyə. Bayaq Aynur danışdı ki, bəzən olur ki, kino məyusluq hissi keçirsən, 3 saat 10 dəqiqə davam edən yəni, film, Brad Pitt'in çəkildiyi Babilon filmi. Getdim ona baxmağa kino teatrında. Deməli, bir saat 40 dəqiqədən sonra gördüm ki, artıq baxmayayım. Mümkün deyil. Əminəm. Otura bilmirsən. Film nədən bəhs edir? Mən sizə dedim, mən əvvəlcədən deyim. Ki, onun axırına baxmayıb. Baxmayıb, soruşur ki, necə olur? Yox, deməli, necə olur? Deməli, film nədən bəhs edir? O film nə idi? Təsəvvür edirsiniz, bu böyük bir epopeyadır. Əslində, bunu kinoya gətirəndə mən də düşündüm ki, Damien Chazelle, yəni nə düşünüb bunu? Çünki Hollywoodun 1920-30-cu illər arasındakı dövrü nə qədər tamaşaçıya maraqlı ola bilər? Yəni, hansı kütləyə maraqlı ola bilər? Qısa, yəni az sayda bir kütləyə maraqlı ola bilər də. O 20-ci illərdə, 30-cu ilə keçid dövrüdür. Səssiz filmdən səssiz filmə Hollywoodun keçdiyi dövrdür. Bəli. O dövrdə ki, real olaraq hansı aktrisalar, hansı... Çünki o dövrdə aktrisaları məcbur eləyirdilər ki, açıq-saçıq çılpaq səhnələrə çox çəkilməli idi aktrisalar. Və o aktrisaları tapmaq da çox çətin idi. O dövrdə də prodüserlar aktrisalardan, yəni müasir Van Steynlər o dövrdə çox idi. Və həmin dövrdə Hollywoodun qızıl dövrü adlandırmışdılar. Və o qızıl dövr yavaş-yavaş gümüş dövrünə düşürdü. Həmin ərəfənin o illəri Damien Chazelle musiqili bir şəkildə epopeya kimi təqdim eləməyə çalışdı. Amma yenə deyirəm, o filmi həqiqətən izləyən çox az oldu. Hətta filmə büdcə ayırmaq istəmirdi istehsalçı şirkət. Çünki o da bilirdi ki, bəlkə bu tutmayacaq bu film. 80 milyon dollar
xərclədilər. Amma ilk həftəsində bəzi filmlər 150 milyon, 200 milyon toplayır. O cəmi 15 milyon dollar topladı. Çünki bu film onun La La Land filmi ilə Oscar qazanmağına görə hamı deyirdi ki, Damien Chazelle yəqin möhtəşəm bir film təqdim edəcəklər. Amma Babil belə olmadı. Düzdür, çox möhtəşəm aktyorları ağa gedib görüb də kinoteatrda. Demək ki, peşəkarları seçməkdən. Margot Robbie-ni gətirmişdi, Brad Pitt-i gətirmişdi. Yəni, söhbət filmin, sən başa düşmüşdün ki, film nədən bəhs edir, nədir? Çox darışıq. Yumurdu, yox. Dramdı deyil. Yəni... Musiqili bir müzikil... Yəni, baxırsan, bəli, çox darışıq. 3 saat 10 dəqiqə. Çox da bunu elə 1 saat 10 dəqiqə bir dər baxar. Hətta ağa, onun ilk təqdim, öz aralarında təqdim edirlər film axı izləmək üçün ki, ki mənə təsir eləyəcək. Həmin filmin 13 dəqiqəsini çıxartmışdı Damien Chazelle. Təqdimatdan qabaq. Bəli, necə ki, Bardo filmində İnyaritu 22 dəqiqəni çıxartdı. Venesiyada təqdim elədi filmi, gördü ki, baxdı tamaşaçılara və tutdu. Dedi ki, bütün, bəli, bütün dünyaya təqdim eləsən, bu 22 dəqiqə olan yerlər demək artıqdır, izlənilmir. O 22 dəqiqəni o çıxartdı. Burada da 13 dəqiqəni çıxartdı. Burada da 13 dəqiqəni. Hətta 13 dəqiqəni çıxartdı, ağa yenə izləmək. 1 saat 13 dəqiqəni çıxartsaydı, bəlkə izləyərdik. Dərin təşəkkürlər, minnətdarıq sizə. Təşəkkür edirik. Maraqlı informasiya görə ki, Günah Şəhərçisi filmlərin təsnifatı necə aparılır və ümumiyyətlə, bugün hansı filmləri izləyə bilərik, İctimai Televiziyanın efirində hansı kinolar, filmlər, seriallar var, onları da mütləq şəkildə izləyin, çünki çox gözəldir, çox maraqlıdır və nəsası zövq alacaqsınız. Turaniyanı eşidəndən sonra mütləq adamda maraq yaranır ki, gedim o filmə mütləq baxmalıyım, izləməliyim. Təşəkkürlər əzizim, uğurlar arzulayırıq.